İndi uşağımı istəyirəm. Daha 6 ildir uşağım gəlmir. Evimə gəlmir ay cəmaha. Gəlmir. Allah bunların bəlasını versin. Gəlmir. 6 ildir evimi sevincinə aparıblar. 1 il 6 ay sizin vətənin tikanlı məftilləriniz qorudu. Nə tər ki məmurları bu polislər qoruyur. Eləcə də mənim uşağım 1 il 6 ay sənin vətənini qoruyubdu. İndi mənim uşağımın haqqını ver da, haqqını ver. Haqqını vermirsən özünü ver ay en yıxsın, ay çıran keçsin. Balanı balamın dalından geçsin. Amin. Mən çəkən əzizlərim keçsin. Anam başın arvadım keçsin. Balamı istəyirəm. Balamın haqqını istəyirəm. Xəstə salıbsan. Yol atası xəstədir. İnfarkt keçirdirdi. Məni xəstə salıbdı. Qardaşını xəstə salıb. Balamı istəyirəm. Ay şərəfsizlər. Sizin qəbulunda olmuşuq. Hanı nəticə? Hanı nəticə? Verdiyim uşağımı istəyirəm da sizdən. Mən onu nə zulümlə yekələndirdim, nə əziyyətlə anan ölsün, nə əziyyətlə əyninə başına aldım, nə əziyyətlə devlet bir manat vermədi ki, alabuş, indi çörəyin qiymətini qaldırıbsın. Sən bilirsən kasıflar nə tərd olanı? Ayyən yıxsın, çörəyin qiymətini niyə qaldırıbsın? Allah bəlasını versin. O əziyyətlə saxlayıb əsgər yekələndirir yaxı sana. Çərsi gün əsgər öldürüb qapımıza göndərsin, Allah bəlanızı versin o. Bax, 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 bu saçlarım dəysin onların balasına. Ahım yerdə qalmasın, bu məhərrəmi yətəlçin. Bax, beləcələ, ah qalındı. Allah onların da balasına qismət eləsin. Balamı istəyirəm, balamı istəyirəm. 18 yaşında gül kimi, ingik kimi. Benim idmancı, gözəl oğlumu istəyirəm. Otağı boş qalıb, yeri boş qalıbdı.